izleyicilerimiz. Mən sizə Mərdəkanın gözəl yerində, 6 sot torpağın içində yerləşən, 165 kvadrat metr olan 4 otaqlı həyat evini təqdim edirəm. Həyat evi çox gözəl dizaynla tikilib, gördüyünüz kimi tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunur. Həyatda 80 tonluq baseynisi, mangalxanası, müasir zövqə uyğun nə lazımsa yerinə yetirilir. Darvaza kum sistemi iləndir. Zəhmət olmasa açıqdır. Yaşıllıq üçün yer saxlanılıb, yaxşı ağaçlarla döşənilib, qazonla döşənilib. Yəni həyətdə hardasa 2 sotunu ağaçlar tutur. Gözlü işıqlarla, yani gördüğünüz gibi gözlü işıqlarla hazırlanıb, yani rəhbər işıqlar, rəhbərin bunu söndürüb yanlarında, ondan sonra pol hamısı bir granitlə döşənilib, isti poldu. Yani evdə də görürsünüz ki, evin istiliyi, hamı görürsünüz də, yani ev kombi sistemi qoşuludur. Əladır, gözəl. Yani, zarlı, həmşə qonaqlı qarlar olsun, belə həmşə xeyir işlər olsun, bölümünə geçin, böyük zalı var. Bu evin zalıdır, yəni görürsün, heç nə ehtiyac yoxdur, elə inşallah gəlsin, mebelini yıxsın, yaşasın. Zalın böyüklüyü görürsün, nə gözəldir, belə hər şey xeyir işlər olsun. Ən çox sevdiyi, hörmətli izləyicilərimiz, görürsünüz mü, burada mənim ən çox xoşuma gələn bu evdə mətbəxin və zalın həyətə açılmağı. Çünki qadınlar ən çox mətbəxdə otururuz, zalda otururuz. Məsəl üçün, həyətə qonaq da gələndə, elə açısından mən görürsüm, mənimizə kim qonaq gəlir. Yəni, yəqin ki, sizin də zövqünüz, mənim zövqümdə üstə düşər. Evin kvadratı nə qədərdir? 165 kvadrat metrdir. Bu bir yataq otağı. İkinci digər yataqımız. Bu digər yataq otağımız, yəqin ki, fikir verirsiniz. Mən özüm izahını verim. Ev hər tərəfi qoşadaş, yəni çox gözəl tikilib, buyruq atlatma var. Yəni, o qədər keyfiyyətli tikilir ki, kim istəsə bunun üstündən alıb kimi ətlə dikəndər.
Buyurun. Sen üzerin kuşağı. Buyurun. Bu da diğer yasa otağı. Otağın içinde bu da diğer sanıcılı boşağı. Bu otaq isə kombi otağıdır. Həm də qladovka kimi istifadə eləmək olar. Biz qadınlar o qədər şorab aparkən ki olmuşamsın. Evin sənədini bir də qiymətini qeyd edin. Evin sənədi kubca, tərtəmiz kubca, qiyməti 300 min manat. Amma sizə görə nə deyim, bu evi yəsə o qədər gözəl insandır ki, o qədər halal insandır ki. İnşallah, mən biləm ki, alıcısı üçün endirim edəcək. Mən də kömək biləyəcəm. İstədiyiniz qiymətlə inşallah barışaq. Dəyərli izləyicilər, videomuzu sonra da izlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Sizə videonu təqdim edən Zeynəb xanım idi. Yəqin ki, çoxlarınız tanıyırsınız. Əlavə sualınız varsa evlə bağlı aşağıda qeyd etdiyimiz nömrə ilə əlaqə saxlayın.